25'inde 26'ında geçen gecem. Kanlı Hocalı soykırımından düz 26 yıl geçti. Mes bugün Hocalı'nın anım günüyle bağlı birçok yerlerde birçok tedbirler oldu. Bu tedbirlerden biri de Medya Grubu'nun teşkilatçılığıyla mes burada geçirildi. Bu tedbirmatta Hocalı hakkında çekilen 3 filmin tedbirmatı oldu. Tedbirde medya nümayendeleri, devlet işçileri iştirak edildi. Onların her birinin ağrıcısı, acısı, Hocalı hakkında olan kan yaktaşları seyfelendi. İstirem ki sabah şehrin diye. Ve bununla düşünürüm ki bir sabah bize senin anlardan. Yani şair olacak olan. Misralarda yok olacak olan. Ütürekli bayrağım ki o yoktur bir çabalık. Hamımızı ağılsız, hayal perestirdi. Evet, yalnız bir anırdı. Vətənin azar, mən isə şair olacaq ama. Axı Şəhriyar, Məmməd Araz elə-belə keçməmişdi ki, illərdə elə-belə keçə. Səs salma şair, bənzəməzlər onlar günlərini yaşayan isə. Vətənimizin bütün başlığın dostlar. Keçək, sağ olun.
güzel epizodik roller oynatmakla da her biri yani o böyle bir bağışlı biraz senet aleminde böyle bir deyim var. Pis filmde başrolde çekilmeyden de yakışık filmde kırdı epizoda çekilmeye yakışırdı. Yani burada o dengi yerindeydi. Herkes öz içini vicdanla gördü ve ben tabii ben bir ve bu filmin heyete bütün ansıra minnettarımı bildirim. Eşen kardeşim size minnettarımı bildirim. Ama size minnettarımı bildirin ki bu filmi de dikkatten kenarda koymamız meselelidir. Büyük günde, yani bizim için zaten dediği gibi yani bu sadece ahırlar değil, bizim gazimiz dedi ki bu bizi sadece sındırmamalı çünkü esas ve bizim gazi kardeşimiz dediği gibi esas meksed de buydu. Ben o lehinde de bakmışam. Esas meksed de buydu ki Azerbaycan halkının Türk dünyasının Türk'ün gözünü korkutmak, ondan onu çekindirmek, öz torpağında yaşamak hukukunu terk ettirmek korkudu ve ben konkret bir senaryo filmde Seydaha Nösmov'un çektiği ve çekildiği bir filmde bakmışam, o kadrları ben seslendirmişim de orada çok garip bir deyim var. İndiki bu baş katil çok tersir. Baş katilin dediği der ki Kocalı hadiselerine kadar Azerbaycanlılar sadelercesine ele bilirler ki biz sade cemaate dokunmarız ama Kocalı'da biz bunun eksini sübut edelim. Ve bu adam hele arada gezir, hele ayak üstedir. Ve bu BMT'nin tribunasından ben Karabağ savaşlarında iştirak edilmişim ve bununla fark edilirim diyen adam en büyük adaletsizlikti ki hele ayak üstedir, hele sahte gezir. Ben tabiim ben kardeşimiz dediğimden ilhamlandım bu sözleri dedim ve ben sadece günahlandırabiliriz. Ben güzel dedi askerlerimiz, biz de ona güvenirik, onlara güvenirik, özümüze güvenmeliyiz. Ve garibe bir şey, ben adaletsizlik büyüktü. Dünyada bu, hara fırlatsa bu Hristiyan, Müslüman, başka din adaletsizliği bölümü var. Ama bizim en yandıran o olur ki, bizim öz Müslümanlarımız da hiç kifayet kadar destek vermiyorlar. O Müslüman devletler var. Mesela ben hissedeyim, kanıyla sevim hissedeyim, bir Türkiye'de bir de Pakistan'da. Ben hissedeyim, bunlar değerli. Doğrudan da içeride bizim yanımızdalar, biz de necaların yanındayız. Öyle devletler var ki, bilmiren tarihi yandaşları yok diye hiç ne bilmirler. Hatta Kürtlerin arası soygunu maddesine çiçek koyan devlet başlarımız da var. Türk dili halklarımızda, Müslüman halklarımızda. Onlara kömür. Ama bir şey bilmiyorum. Ben bilmiyorum. Bu benim fikrimdir. Ben çok düşündürüm bu hemşemeni. Fikir verin. Ermeni hiç vakit demeyip Ermeni Türk davası. Ermeni Azerbaycan davası. Bu hemşe diyor ki Ermeni Müslüman davası. Ona göre etraftaki Müslüman devletleri gününe çekilip göreyim ne olacak diye sakin gözlemesinler. Onlara da nöbe çapacak. Niye bizden başlayıyorlar? Çünkü biz niye Azerbaycan'dan başlayıyorlar, niye Türkiye'den başlayıyorlar? Çünkü bir en yakın serhette bizik. Arkayın olsunlar, vaktiyle marahından köçürülen Ermenilerin de neveler bir gün gelip hemen devletlere öz iddiasını bildirecek. Ona göre var ben yani Türkiye kadar, Pakistan kadar ikinci bir devlette hissedemiyorum ki Müslüman, onlar da Müslümandı diye. Ve onlar da aynı da bilmeliler ki böyle olmasa geç dönü olarak nöbet satacak çünkü bu öyle bir hastalıktı o Ermenilere bütün dünyada. Ben arzu yapımı inleri Ervin kardeşimizin bu filminden sonra bütün Azerbaycan gençlerine diyelim bu mevzulara, böyle ki rejissorlarımıza, böyle samimi kimi, manav kimi insanlarımıza, Zagina kimi güzel vatanperver Rada Hanım burada eğleşip çok mevzuları çekiyor. Ben bunu diyeyim, biraz yüreğim doldu çünkü ben özüm de vaktiyle böyle bir yazı var idi. Hele sevrim dememişler, vaktiyle ben olmuştum onu. Yani yüreğim doldu dediğin demek istiyordur. Evvel bizim biz bir tamaşamız var, bir hecare tamaşamız. Biz onu Ukrayna'da görmüşüm. Yani derdimizi düz desek, böyle tesirli desek, herkes bizim yanımızda olur. Ben Ukrayna gençlerinin gözyaşı içinde kalkıp ağlaya bizim hecare tamaşasını alıştırdığını, Serblerin Türkiye münasebetini bilir. Serb gençlerinin durup ağlamasını görmüşüm. Yani derdi düzgün izah edeyende, değerli diyende, derdini der kimi diyende hamı başa çözeysen. Gazilerimiz. Sizin karşınızda çıkış edemek bir kent olarak ben için çok heyecan vericili. Çünkü hele ki çok təsir sizin gelmelerine hizmet edelim. Ben ki ama yolumuz o istiqamettedir ve Allah'ın kömürlüğüyle
bacardığımız qədər vətən üçün əlimizdən gələn əsir gəmiyəcəyik. Çox dəyərli ziyalılarımız var. Məlum qeyd edildiyi kimi sizin qarşınızda o dönəmləri hatırlamaq tutmaq üçün və nəsə başqa bir daha belə xoş çıxışlar eləmək üçün nə intellektual səviyyəm, nə biliyim, nə yaşım buna icazə vermədiyi üçün mən çox qısa olaraq sizə deyə bilərəm ki, bu Məris filmi öz imkanlarımız çərçivəsində çox az büdcə ilə və çox sağ olsunlar bizim əziz sənətkarlarımız. Çünki filmdə hamısı sənətkar idi, bu peşənin sahibləri idi, sənətkarlar idi. Sağ olsunlar, mənim xahişimi qırmadılar. Ramiz bəyə bir daha fürsətdən istifadə edib öz təşəkkürümü bildirəm. Səmimi bəyə, Zahirə xanıma və bizim balaca iştirakçımız Ayxana çox təşəkkür edirəm. Kamera arxasında olan dostlarımıza təşəkkür edirəm. Və bu 2015-ci ildə çəkilmiş bir filmdir. Bu bir sevindirici haldır ki, indiyə qədər də belə tədbirlərdə müəyyən qədər bizim bu tədbirlərdə öz rolunu az da olsa oynayır. Son olaraq Azərbaycan gənci kimi deyə bilərəm ki, əgər bugün bu torpaqların üzərində sözün həqiqi mənasında yəni çox gurur verici oldu mənim üçün. Çünki mən həmişə sizi, Qarabağ qazilərini televizorda və başqa kütləvi informasiya vasitələrində görürdüm, amma canlı görməmişdim. Amma bugün bu torpağın üzərində gəl, hər addımında o qəhrəmanlıq medallarının səsi gələn sizin kimi oğullar varsa, biz filmdə deyildiyi kimi həmin vaxtı o zaman gözləyəcəyik. İnşallah əminəm, %100 əminəm ki, mən də lazım olduğu təqdirdə sizə qoşulub çiyin-çiyinə həmin o səngərlərdə sizinlə birlikdə düşmənə qarşı mübarizəmizi sona qədər davam etdirəcəyik. Çox sağ olun. Yəni, çıxış edəmirəm, amma bu soyqunla bağlı bizim hər birimizin borcudur. Yəni, bu film olmasaydı, belə mənə işən qardaşımın yazılma hazırlıydım. Çünki, yəni, bir vətəndaşlıq var, çünki ucalı soyqununun hər yerdə, hər bir adımında təbliğ edəsin. Mən çox danışmayacağım, çünki belə mövzularda çox həssasam, həddindən artıq həssasam belə mövzularda. Mən bir söz deyəcəm. Burada alınış hansı kəsi varsa o bizim bazı qardaşlarımızdır. Hansı ki, biz olaraq doğumun sakin oturduq və ona bizim qurumumuzda öz qanlarından, canlarından keçirlər. Sizə təşəkkür edirəm. Və ümid edirəm ki, bu tökülən qanlar yerdə qalmayacaq. Şəhərlə olsun. Məsələn, bu qapıda əli açım olmalıdır. Ardanda relasi kim olmalıdır. Onun zamanı, kapitan olsaydı. 12 yaşım var idi. Amma çox təəssüf olsun ki, bugün məşqə keçirən olanlar var. Məşqə gedikən uşaqlar var, o qayət bilinir, ictimaiyyədə ki, bu aşılamalı ki, 20 yanvar hadisəsini bilməyən uşaqlarımız, gənclərimiz var. Mən bilmirəm, ailənin günahlarını zövrəm, qınıyam, yoxsa ictimaiyyətini qınıyam, çətindir, ümumilikdə çox çətindir. Çox sağ olun bizi dəvət elədiyinizə görə. Valla, adamın rəyi doludur, adam çox söz danışar, çox söz deyər, amma bizdə qismət olarsa qardaşlarımızın yanındayıq həmişə. Sağ olun. Sağ olun. Bilirsiniz, deyirlər ki, bir insanı qətlə yetirmək, onu öldürmək, o artıq faciədir. Amma yüzlərlə insana, bir xalqın nümayəndəsinə, ondan ötürü ki, o müsəlman, nə görə məqsədlərin dair ola bilmərlər? Onlar haradasa o faciəni yaratmaqdan götürdülər. Çoxlarla, minlərlə bir ailəyə bir faciə yaşatdılar. Ancaq məhz. Yəni, birgə həyat bir ölkə çərçivəsində ola bilməz. Adam o əlin ürəyinin başına qoyanda, o ürək partlayanda hiss edir ki, insan elə belə vətəndaş görür. Anografa var, bu vətəndaş fənkəsi olmuş. Bu yazılır, vətəndaş fənkəsi. Ancaq onu qazanmaq lazım. Rəsim müəllim özəl bir sözdür. Rəsim müəllim dedi ki,
kimlər bu saat yolda təbliqat atarlar, tamam mı? Bax, sizlər oturursunuz oğlum. Xəcalət deyil, o xəcalətdir. Bizə gələbə qoyunumuza bu cavan oğlan bugün bizi buraya yılan oğlan təzədən qoyunumuza qoyun. Çünki görməsə, bilməsə, qoyunumuzu hiss edəmək. Hələmiz bir işlə məşğuluq. Kimi mahnı oxuyur, kimi şeyin deyir. Ancaq vətəni düşünür. Yenə də Rasim Mərmin sözünə istinad edirəm. Elə bir müğənnilər var ki, ayaqlarım bağışı qaçalıyırlar, vətən vətən deyirlər. Mənim namusumsan deyirlər, özü namusun qeydətin çoxlarına itirən bir insandır. Görün, mədəniyyətimiz, mənəviyyətimiz nə günə düşür? Yəni, bu massal həcmində dövür. Esmeralda'dan film yazdılar, size kurbanını görmedine düşmüş. Onun adına da tarih toyu. Tarih adın taşımağa bu adam istemir, toy kuru. Ve vatanperverlikten danışır. Ve kim inansın onda bize? Kim yakışıya inansın? Kim geçsin babama? Kim canımdan geçsin? Oğlum ben de oradan da hecele çekerim. Ben ne inirim? Mahnı okuyorum. Yüreğim yanır, gözüm sevgime, aklım yaşam. Ne olur? Sevgime çıkar, musiki yazır. Ancak tuğluk, biz illerle eliye bilmediğimiz bir şeyi tuğluk, Rasim Mermin, Ramiz Mermin bağışlayayım. 5 dəqiqə, 15 dəqiqə verir işdə. Elə çöyürür adamın beyni. Cəmanlar düşünür. Toyum, onu qazandı, bunu qazandı, bunu qazandı, bunu da verə. Ev aldım, maşın aldım, plan şeylədim. Kimə oxşuyum, toyum oxşuyum. Kimə oxşuyum, istirahatı oxşuyum. Və təbliğ edirlər. Birazı mənim dedim, çox xayiş edirəm. İctimai nəzarət. Evet, içtim o bu. Ben de ben diyeceğim, ben zmetini Sibir'e doldurdum, istiyorum. Petitse yazmak lazımdır. Benim evladım var, belki düzdür. İki nevem var, iki oğlum var. Allah'ın sağlığı. Allah sizleri saklasın. Ben ona ne diyeyim? Ben diyeyim ki, benim meneviyetimi toyu televizyonda tebliğ edebilirim. Ya da Esmer'e, eriyorum, Allah'a andıcıram. O sesleri ben mikrofonda çıxarda bilmirəm. Hərəsin, yayınında da çox ödəcək ki, onun yayını qoyacaqsın. Görün, nə iyi bəcər insanlar Azərbaycanın mədəniyyətini təbliğ edir, Azərbaycanın mənəviyyətini təbliğ edir və bununla da qurur duyurlar. Uzun qurban olur, mən sizi ekranda görəndə, yəni aktörlarımızı, düşünən aktörlarımızı əvvəl vətəndaş, sonra sənətkar. Bizimkilər onu bilmək istəmirlər. Bizimkilər sənətkar davası edirlər, mən sənətkaram və qazanmaq istəyirlər. Bütün vətəndaşlığı, hansısa bir kiminsə cibində saymaq istəyirlər. Sonra o cibindəki öz cibini köçürmək istəyirlər. Çox sağ ol. Ümumiyyətlə, çox sağ ol, yox ki, bu, biz burada olmalıyıq, yenə də sizə çox sağ ol, olmalıyıq. Biz yanınızda olmalıyıq, maşallah. Ben sizi görəndə, mən biraz daha fərçidəm. İndi deyirəm, ay o nəfər sizi qucaqlayım, necə öpüm ki, əlim boynunuza çatsın. Necə öpüm ki, mən sizi qucaqlayım, nəfəsiniz getsin, yapmasın. Çünki ancaq onunla, bax, bu oğul bana, mənim qardaşım deyir, gəlin oturun qabağda, oturun qabağda. Mənim orada oturmağa ixtiyarım yoxdur. Onlar var, onlar var, onlar oturmalıdır. Ben ne inanmışım? Onlar sizin için anladığınızı yaratan bir şey. Hadi ben anlasın sizi. Bilirəm, kurbanım, ben ekranam. Ancak onlara güvenen ekranam. Ona göre ben bağışlayayım sözünüzün içe defa de girem oldum, gelmedim. Utandım, gelmedim. Ne inanmışım? Ben mahnı okuyup, aktriçet kazanmışım. Ben canımı kurban vermemişim diye. Ben orada oturmam. Thank you.
Vətən müqavirəsi, sonra Türkmençay. O 1828-1823-ün müqavirələri, sonra Cümhuriyyət dövründən sonra Sovet Respublikası yaranda 14 min kvadrat kilometr ərazisi, 100 fəsil tirlik oldu, 86 min. Və sonraki Latif Sovet rejiminin ən güclü vaxtında mən Xan kəndində sakiniyəm. Günün günorta vaxtı Dövlət Təhlükəsizlik Komitəsinin binası qarşısında bir tərəfdə Dağlıq Qarabağ Daxili İşlər İdarəsinin bir binası, bir tərəfdə Dövlət Təhlükəsizlik Komitəsi 3 Azərbaycan təskinlik verən oydu ki, o zaman Azərbaycan SSR-in Dövlət Təhlükəsizlik Komitəsi sədri Heydər Əliyev onda 45 gün Dağlıq Qarabağda oldu və onun qətiyyətli, mən deyərdim ki, peşəkar və əsr Azərbaycanlı mövqeyi ilə 40-dan artıq erməni, hətta Azərbaycanlı və Ermənistanlı, hətta Sovet İttifaqının tərk etmiş cinayətkarlar məsuliyyətə cəlb olundu. Və təəssüf ki, biz bunlardan ibrət götürə bilmədik və erməni millətçiləri səbirlə gözlədilər, ta ki, Heydər Əliyev SSR-i Nazirlər Sovetinin birinci mağrur vəzifəsindən və o cümlədən Sovet Komünist Partiyası Mərkəzi Komitəsinin bir rolüsünə azad olunan kimi yenə də o gizlin o siyasətlərini artıq bariz, açıq şəkildə həyata keçirdilər və təəssüf ki, o vaxtki rəhbərlik kəskin məsələ reaksiya verə bilmədi, seyirci mövqə tutdu, mən bugün kimi yadımdadır. Xan kəndində Vilayət Partiyası Komitəsinin binası var idi. Azərbaycan rəhbəri Kamran Bağırov binanın qarşısında belə də ali meysanələ olmayan görməkdən binaya buraxılmadı. Binaya buraxılmadı. Və o Bakıya qayıdandan sonra heç bir təsiri tədbir olmadı. Heç bir təsiri tədbir olmadı. Bugün haqqında kızım 26 il bir igid ömrüdür. Və o qədər igidlər itirdi ki, hər birinin simasında biz qəhrəmanlığı öyrənirdik. Hər birinin ruhu vətəndir bizim üçün. Hər itkimiz sağalmaz ağrıdır və vicdan əzabıdır. Nəticə çıxartmışıq. Nəticə də yox. Biz çox ürəyi açıq millətik deyə biz bu faciəni gözləmirdik. Ancaq 26 il, yəni ondan qabaqki olan tarix bizə heç nə öyrədə bilmədi. Biz çox qonaqpərvər olduq. Çox insanı sevdik. Bir insan olaraq sevdik. Ancaq bu 26 il bizə bir dərs oldu. Soyqırım elədilər, ancaq içimizdə biz qırıldıq, içimizdə biz soyumuzu az qaldıq, itirək. Mən səmədə axtarım. Vətən, onun daşı hər birimizi qızım. Daş nə yaralanır, nə əriyir, nə qanı tökülür, daşla düşman öldürmək olar. Çox hörmət elədiyim bir insan deyəndə ki, vətənə, vətən üçün ölümə hazırıq. Mənə dedi Flora xanım, heç vaxt onu deməyin. Deyin, vətən üçün öldürməyə gedirəm düşmanı. Və mənim beyimdə, bax, bugün belə bir, belə bir çox sağ olsun, oğlanın adı nədir? Ha? Çox sağ olsun, İrşən. Həməşə baxırdım bu verilişlərə də baxıram, indiki çıxışlara da baxırdım. Demirdim ölümə hazırıq, deyirdim öldürməyə hazırıq, düşmanı öldürməyə hazırıq. Ona görə cavanlar, bilin ki, bax bu yaşımda mən gedib düşman öldürməyə hazıram. Ana kimi sizin arxanızda durmağa hazıram və mənim simamda hər bir qadın Azərbaycanlı anası, Azərbaycanlı ancaq millətimi düşünmürəm, millət olaraq arxanızda durmağa hazırıq və lazım olardı önünüzə keçməyə hazırıq ki, sizə qonaq eləmək bir
bir gülləni özümüzə, özümüz qəbul edək ki, sizi qoruyaq bu vətən üçün, bu torpaq üçün. Baş əyirəm, baş əyirəm, qamətimi əyirəm. Bir oldu bu tədbirlərin, hər zaman davamın arzu eləyək ki, davam olsun. Peyşən müəllimin və çox sağ ol deyirik ki, bu cür tədbir təşkil elədi, keçirdi. Və bizlər də dəvət etdiyinə görə xüsusi təşəkkürümüzü bildiririk. Xocalı bizim yaralı yerimizdir. Biz hər sırf 26 fevraldıq, hər günümüzü Xocalını yadda saxlamaqla keçirtməliyik. Nəinki Xocalı 20 yanvarımızı bütün bu işğal olmuş torpaqlarda, yəni işğal olunduğu günləri biz hər gün onu biz yadda saxlamalı və yadımıza salmalıyıq. Bu bizim yaralı yerimizdir. İnşallah ki, bizlər canımızla, qanımızla, analarımızın dualarıyla o torpaqlarımızı geri alacaq. Bizlər erməni sayağı yox, kişi kimi mərdanə öz torpaqlarımızı azad edəcək. Ermənilər düşünməsinlər ki, o Xocalı faciəsini bizə etməklə bizim gözümüzü qırırlar. Bizi qorxu gəlirlər, bizə hədə qorxu gəlirlər. Xeyr, onlar düşünmürlər ki, yatmış aslanları oyadırlar. Bizlər onun əvəzini alacaq və qeyd olunduğu kimi, Ali Baş Komandanımız qeyd elədiyi kimi, biz əzəli torpaqlarımızla inşallah geri qaytaracaq. Biz buna inanırıq, güvənirik, biz öz gücümüzə inanırıq və hər zaman bunun biz arzusunda və arzumuzu gec-tez yerinə yetirməyə qadırıq və yerinə yetirəcək. Təşəkkür edirəm. Bu kimi anım tədbirləri təşkil edərək bizim qan yaddaşımızı sərf elədik bu günləri. Və bugün 3 dənə qısa metrajlı filmi tədbir haqqında və bu filmlər haqqında fikirləriniz var mı təşkilatçı olaraq? Çox sağ olun, minnətdaram. Bugün belə deyim, bu bizim borcumuzdur. Bugün Qarabağ qaziləri buradaydı. Bizim də əlimizdən gələn budur. Həmən burada göstərilən bu filmlər də əlbəttə ki, hələ çox filmlər var idi. Biz bunu bura yerləşdirə bilmədik. Türkiyədən hazırlanmış xüsusi bir film, bu açılış onunla oldu. Nəsə onu bizə diqqət göstərib bu filmi göndərdilər. Qısa metrajlı bir çarx idi. Mən dedim, mütləq bunlar bizə belə diqqət göstərib, mən açılışı bununla edəcək. Və Məriz filmi, hansı ki bizim sənətkarlarımız orada oynadı, o festivalların qalibi olan bir filmdir. Bəlkə də başqaları ona Xocalı kimi baxmır, sadəcə bir Hollywood filminin bir konsepsiyası kimi baxır. Yəni, baxırlar ki, belə bir film oldu, amma bu film Azərbaycanda olan hadisələri reallığı ilə, yəni göstərən bir film idi. Gel.